değerli izleyicilerimiz, hoş gördük sizi. Bak, bu gün sizde qonaqlarımız Azərbaycan Liberal Demokrat Partiyasının sədri Fuad Əliyev və Yeni Yol Partiyasının sədri Ramil Hüseynov. Hoş gördük sizi. Hoş gördük. Değerli müxalif partiyaların liderleri, sədrləri. Bugün müxalif cəhdə, müxalifətdə cərəyan edən proseslərə bir qədər əvvələ və sonraki dövrlərə diqqət çəkəcəyik. İstəyərdim siz də bu istiqamətdə bir qədər səmimi olasınız və bizim müxalifətin fəaliyyətinə bir belə deyək də bir real baxış sərgiləyək. Bəllidir ki, Qarabağın azadlığı Azərbaycanın Ermənistan üzərində hərbi zəfəri ölkənin gündəminə, ictimai ruha biraz əlvanlıq gətirdi. Siyasi müstəvidə partiyalar arasında barışın olduğu görünür, önə çəkilir. Amma bəzi siyasi partiyalar, bəzi kollarlarda qeyri-müəyyən bir yanaşmalar da var. Siyasətə başqa müstəvidən özünü göstərmə var. Mən istəyərdim, diqqət çəkə bu məsələyə. Bir çox müxalif partiyalar deyirlər ki, cəmiyyətin siyasiləşməsi, elə sizlər də bildirmişsiniz, geçmir. Bu siyasiləşmə əgər müxalif düşərgədə fəaliyyət düzgün aparılmırsa, o zaman müxalifə partiyaları cəmiyyəti öz arxasında necə aparar bilər? Bugün vəziyyət nə yerdədir? İstəyərdim buna diqqət çəkəsiniz. Fuad Bey, sizdən başlayaq. Bir qədər səmimi düz, amma mən həmişə səmimi olmuşam, belə deyək. Həm də ki, sözsüz ki, yenə də sizin də kanalda bildirmişdim ki, yəni ki, bugün siyasi partiyanın fəaliyyəti çox zəifdir. Göz qabağındadır ki, insanları bugün siyasət yox, daha çox iqtisadi, sosial məsələlər maraqlandırır. Bu baxımdan bəli, bir az çətinlik var. Amma ikinci tərəfdən, bu çətinliyə, yəni ki, niyə biz gəlib çıxmışıq? Bu, 2002-ci ildə proporsional seçki sistemi ləğv olundu. Və bu da partiyanın fəaliyyətində çox böyük bir zərbə yetirdi ki, çünki bundan qabaq proporsional seçki sistemi olanda istər-istəməz partiya daxilində sağlam rəqabət gedirdi, yəni ki, üzvlər arasında, müəmmillər arasında ki, sədrdən sonra ikinci, üçüncü yerləri tutmaq üçün belə deyək, öz fəaliyyətini göstərirdilər və s. Yəni, belə bir problemlə biz üzləşdik və indi də yenidirəm, qeyd etmək istəyirəm ki, insanları bugün ideoloji, misal üçün biz deyək ki, bizlə liberal dəyərləri, liberal-demokrat dəyərləri danışanda onlara əsas fikirləşirlər ki, bugün evə qayıdanda əliboş qayıtmayaq, yəni sosial problemlər daha öndədir. İba belə bir problemlər var, amma mən inanıram ki, bu vəziyyət deyişəcək. Mən niyə görə? Çünki birincisi, həm proporsional seçki sistemi bərpasını biz gözləyirik. İkincisi, artıq bizim ən böyük yaralı bir məsələni həll etmişik, Qarabağ məsələni. Və bundan sonra Azərbaycan daxili məsələlərlə məşğul olacaq, yəni ki, indirə bu sosial problemlərlə məşğul olacaq. Və burada da biz öz fəaliyyətimizi görürük ki, nə də ki, biz çalışacaq ki, vətəndaşları inandıraq ki, bugün sizin, misal üçün, rifahınız Azərbaycan Liberal Demokrat Partiyasının asılıdır, biz belə deyək ki, ideoloji baxımdan və yaxud da ki, bu ideologiyadan davamçısı geçsəz, qoşulsuz, bu daha da sizin sosial problemləri, yaşayış problemləri yaşılaşdırır. Aha, mən Siyar Mürabi bəydən soruşum, vaxtı ilə meydanlarda olan liderliyindən siyasilər, meydanlarda aktivləşən, fəaliyyətini sonra siyasi partiyalaşan partiyalar, müxalifət, xalqın inamını, etimadını qazanıb, onu qoruya bildilər. Və bugün əgər müxalifətə bir axın yoxdursa, siyasi partiyalara bir axın yoxdursa, bunun günahı kimdədir? Təşəkkür edirəm. Məsələ qalanda Tarixan birisi necədir məsələlər? Fuad bəy qeyd elədi, əvvəl proporsional seçki sistemi vardı, siyasi institut anlayışı deyilən bir məsələ vardı Azərbaycanda. Partiyalar böyüdü, hər kəsin bir ofisi vardı, qərargah vardı. Və o partiyalar çox təəssüflər olsun ki, hakimiyyətlə müxalifət arasındakı o siyasi münasibətləri qeyri-səmimiliyindən gətirib vəziyyətə gətirib çıxartdılar ki, partiyasının üstləri Azərbaycanda dağıldı. Baxın, bizim qanunlarımızda, seçki məsələlərində qanunlarımızda olan boşluqlar belə
hər iki tərəfin sui-istifada halları yol verir deyil. Və sui-istifada halları da bir artıq qeyri-səmimiyyət yaradır. Yəni ki, qanunlar... Hər iki tərəfin sui-istifada halları dedikdə, onu da izah edersin, buyurun. Yəni ki, sui-istifada da qanunda boşluq var, həmin boşluq sui-istifada edilir. Və o boşluq qanunda hər sirayətdir insanın özünə, siyasətçinin özünə sirayət edir o boşluq. Təbii ki, hakimiyyət də bu məqamda güclüdür. Hakimiyyətin əlində müəyyən rıçaqlar var, inzibati resurslar var, güclüdür. Müxalifətin o mərhələdə başladığı müxalifəti yavaş-yavaş sıradan çıxartmaq var. Müxalifət sıradan çıxdı. Demək olar ki, əvvəlki dövrünü müqayisə edirəm mən bunu. Amma bu indi biz deyə bilmərik ki, tamamilə müxalifət yoxdur. Bir məsələdə ki, həqiqətən də partiyalara əslində şəxsiyyətə pərəstiş bizdə çox güclüdür. O insanları bilirsiniz bir ideoloji məsələ bizdə demək olar ki, yoxdur. Yəni ki, məsələn, hansı partiyanın üzvündən soruşsan ki, sizin ideoloji xəttiniz nədir? Demək olar ki, o onu lazımi səviyyədə insanlara çatdıra bilməyəcək. Çünki burada şəxsiyyətə pərəstiş var. Pərəstiş deyil. Baxın, biz o vaxt mənim yadıma gəlir Müsavat partiyasında bir neçə namizədin ortaya çıxması filan mətbuatda məndən soruşmuşdur ki, bəs sizin münasibətiniz. Mən demişdim ki, əgər orada bu İstəqəmbər namizədini verməsə, partiya dağılacaq. Elə də oldu. Partiya bir neçə yerə bölündü. Tural Abbasdı, Qubad İbadoğlu və deyilməz partiyə bir neçə yerə bölündü, düzdür mü? Zaten onun da qabaq, bir çox ziyalılar var idi ki, müsavatdan gedirdilər. Bəli, gedirdilər. İstəqəmbər orada oldular. İstəqəmbər olduğu müddətdə yox, orada adamlar ziyalılar vaxtı, Amfitdə da vardı, çoxlu ziyalılar var idi, onlar da çıxıb gedirdilər. Digər partilərdə var da artıq o mərhələdə hakimiyyət demək olar ki, güclənmişdi, həmin mərhələdən siz danışırsınız, güclənmişdi. Öz siyasi ambisiyalarını, öz siyasi xəttini daha güclü qoruya bilirdi, daha ağıllı qoruya bilirdi və həmin insanlar da təbii ki, siyasətçilər onu dərk edirlər və yavaş-yavaş perspektivsiz bir yerdə olmaqdan uzaqlaşdılar. Təbii ki, biz bunu indi ispat eləməyə ehtiyac yoxdur, çünki həqiqətən də perspektivsiz olub. İndiki şəraitdə, indiki mərhələdə indi biz yaşayıb görürük ki, perspektiv olmayıb. Çünki onlar yenə də müxalifətdədirlər, amma hakimiyyət daha da güclənib. Yəni bu məsələlərdə ona görə də təbii bu proseslərdə bütün yükü hakimiyyətin üstünə qoyub hakimiyyəti günahlandırmaq mən hesab edirəm ki, doğru deyil. Burada müəyyən bizim özümüzdə də müxalifət olaraq özümüzdə də müəyyən nöqsanların olduğunu və o nöqsanlar barədə düşüncələrimizi paylaşmağı, bölüşməyi yenə də səmimi şəkildə onlara ehtiyac var. Biz o insanların potensialı çox güclüdür, o liderlərin potensialı çox böyükdür. Sadəcə olaraq o potensialları onlar düzgün istiqamətdə yönəldə bilmədiklərinə görə, baxın, belə bir şərait, siyasi şərait Azərbaycanda yaranır. Mən Fahd bəydən soruşmaq istəyirəm. Deyirsiniz ki, insanların etimadını qazanaq fəaliyyətinizdə bundan sonra. Bunu necə eləyəcəksiniz? Və bir sualıma da cavab verərdiniz ki, zamanında Ramı Bəylə də soruşdum, meydanlarda böyük nüfuz qazanan liderlər xalqı öz arxasınca, bəlkə onlar xalqın arxasınca gedirdi, o da bir müzakirə mövzusudur. Onu bərpə eləyə biləcəkmi bugün həmin siyasilər? Və siyasilər onun o gücü niyə itirdi? Mən istəyirəm, bir qalacaq irəliyə diqqət çəkəsiniz, Fahd bəy. Mən Ramil bəylə razılaşıram bu məsələdə ki, bu bizdən öncə olan, yəni ki, vaxtı ilə öncə olan xalqın necə dediniz ki, qabağında gedən bu partiya sədrləri o inamı itirdilər, xalqın inamını itirdilər. Niyə itirdilər? Birincisi ilə siz necə ki, verilişi başdan dediniz ki, birə səmimi olmaq lazımdır, o da səmimi olmadılar xalqın özü ilə. Yəni ki, bilirsiniz necə də, misal üçün, bəlkə başqa bir mövzuda keçirəm, amma biz hakimiyyətin məmurlarını tənqid edirik. Məlum məsələdir, korrupsiya var və digər rüşvətxorluq var, bu hamısı məlum məsələdir. Amma tutaq, şəxsən mən özümdən deyirəm ki, Fuad bunu deyirsə, bu məmur rüşvətxordur və yaxud da soruşuram ki, ay məmur, sənin bu pulun haradandır, bu dəbdəbəli sarayla yaşayışı və s. Birinci növdə mən özüm cavab verməliyəm ki, mənim yaşayışım necədir? Yəni ki, mən harada bu 20 ildir partiya belə deyək, rəhbərliyəm və partiyanın maliyyəşinə məsələsi var və digər məsələlər var. Bəli, mən özüm-özümə hesabat verməliyəm və xalq da soruşanda, misal, jurnalist soruşanda mən qaçmamalıyım bu məsələdən. Açıq şəkildə deyirəm ki, bəli, mən komsomol katib olmuşam, xalq cəbhəsi hakimiyyətə gələndən sonra bizi işdən çıxartdılar. Mən də getdim xaricdə bir şirkət açdım, yəni ki, o vaxtı normal bizneslə deməli məşğul olmuşam və 95-ci ildə Heydər Əliyev çağırış etdi ki, yəni ki, iş adamları ki, qayıdın Azərbaycanda investisiyalar edin. Mən də o çağırışı eşidib qayıtdım bura. 3 dənə belə deyək mini zavodlarım olub, başqa bir şirkətlərim olub Azərbaycanda. Yəni ki, mən mənbəyi göstərim ki, bəli, mən vaxtilə biznesmen olmuşam, biznes adamı olmuşam.
Bəli, sonra monopoliya və digər məsələlər məni məcbur etdi. Yəni ki, o işte, yerləri bağladım. Və bugün də məndən soruşan da ki, bu neçə ilə sən necə yaşayırsan? Bəli, mən vaxtilə biznesmen olmuşum, yəni ki, o pul hesabında yaşayıram. Amma bu indiki bu bundan qabaq gedirdim. Bizdən gedən öncə bu vaxtilə gedən bu partiya sədrləri onlara sual vermək lazımdır. Onlar sual verəndə ki, sən 20 ildir elə Əli Kərimli, İsa Qəmbə sizlər axı vaxt 2 ay 3 ay cəmi olmasam dövlət kağıdı. O bu da spiker olub. 9 aylıq hakimiyyətiniz olub. 20 neçə ildir siz 27 ildir siz belə deyir, yəni ki işsiz belə də özü işsiz göstərirsiniz də işiniz yoxdur. Bu 27 il ərzində siz hansı pulla dolanırsınız? Bəli, məmurları biz deyirik. Söhbət ondan gedmir. Biz müxalifət daxilində bunları təmizləmək lazımdır. Açıq danışmaq lazımdır. Ona görə də bu xalqın inamı da itirmişsiniz. Biz bugün çalışırıq ki, o xalqın inamı qaytaraq. İndi siz sual verirsiniz ki, necə qaytaraq? Bəli, yəni ki, Liberal Demokrat Partiyası yaranan gündən biz bu ideologiyanı seçdik, yəni ki, liberal demokratiyanı seçdik. Və bizdə Amir Bey bundan qabaq qeyd etdiyi kimi, yəni ki, Müsavat Partiyası bir nəfərlə bağlı idi, İsa Qəmbərlə. O keçirdi, qırağda durdu, partiya üç yerə dağıldı. Və bugün də demək olar ki, yəni ki, Müsavat Partiyası olaraq mən onu görmürəm bugün hansı bir ictimai siyasi həyatda. Digər ayrılan qurumla daha güclü görsənilir. Bizdə o proses olmadı. Bizim birinci sədrimiz Zakir Məmmədov olub. Yəni ki, indi faciədən sonra rəhmətə getdi. Yəni ki, Azərbaycan Bakıda bir zəlzələ olmuşdu 2000-ci il yazılsa. Yəni ki, ondan sonra ofisin binanın altında qaldı. Yəni ki, rəhmətə getdi. Və ondan sonra partiya da belə dağılmadı və məni sədr seçəndən sonra biz düzdür çətinlik də olsa, yəni ki, bu amma biz partiyanı qorudu, saxladıq. Yəni ki, bizdə, çünki ideoloji baxımdan biz partiyanı qurmuşuq. Biz Zakir Məmmədovun və ya da Fuad Aliyev və ya da digərlərin şəxsiyyət... Ya, aydındır, Fahad bəy. Yeni yola başladıq, yeni yol partiyası yaratdıq. Siz yeni yol partiyasını da elə-belə yeni yol qoymadınız adına, təbii ki, artıq keçmişə baxıb. Bəlkə o günə baxıb yeni bir yol qoydunuz. Bu yeni yolda, belə deyək də, köhnə izlə gedilmə ehtimalı çox böyükdür. Yəni, baxacaqsınız, siz o liderlərdən nəsə öyrənmək istəyəcəksiniz, onlarla əməkdaşlıq qurmaq istəyəcəksiniz. Çünki onların cəmiyyətdə müəyyən nüfuzu var idi, indi olmasa da. Bax, indi o yolu, yeni yolu necə görürsünüz, Rani bəy? Kimlə əməkdaşlığı qurmağı nəzərdə tutursunuz? Köhnələrlə, köhnələrin köhnə deyək inciməsinlər, yəni zamanında böyük nüfuza sahib olan siyasi partiyalar olub, onların lideri olub, onlarla iş qurmağı necə düşünürsünüz ümumiyyətlə? Ehtiyac var mı ümumiyyətlə ona? İş qurmağa. Ümumiyyətlə, mən hesab edirəm ki, ehtiyac var. Bilirsiniz, yeni yol təbii ki, biz elə bilir seçməmişik. Bizim partiyanın bəzi təbii ki, məsələlər var. Onlar yoluna qoyulandan sonra biz öz yolumuzu ictimaiyyətə çatdıracaq. İndi hal-hazırda bizim fəaliyyətimiz bilirsiniz ki, qeydiyyat məsələsi olmadığına görə bir balaca demək olar ki, partiya tam fəaliyyətini bərpa edə bilmir. Amma tam bərpa edəndən sonra fəaliyyətimizi, təbii ki, biz yolumuzu göstərəcəyik xalqımıza, millətimizə, ictimaiyyətimizə. Amma biz heç kimlə düşmənçi, bizim əsas xəttimiz, ideyamız bizim dəyərlərimizə söykənməzdir. Dəyərlərimizin qorunmasında, milli dəyərlərimizə xidmət etməkdədir. Əsas bizim demək olar ki, partiyanın məqsədlərindən biri də odur. Amma o köhnələrdən demişkən, o həmin köhnələr bizim Azərbaycan bizim bunların hamısına böyük hörmətimiz var təbii ki. Tam zamanda onlar kifayət qədər Azərbaycan üçün onlar işləri görürlər. Kifayət qədər zamanda işləri görürlər. Yəni bayaq dediyim kimi təəssüflər olsun. Bir ki, Azərbaycanda ictimai yox, onlar niyə, məsələn, bunlar müəyyən istəsə hakimiyyətə təmsil olunub, sonra müxalifətdə müəyyən, indi onların tam hamısını demirəm mən, xalqla hakimiyyət arasında gizlənpaç oynayanlar da olub. Fuad bəy dediyi kimi xarici qüvvələrdən müəyyən adamların maliyyə dəstəyi də olub. Təbii ki, Azərbaycanın kənarda nəzərdə tuturam və yədir ki, Azərbaycan daxilində də onlar haqqında danışmaq, onlar haqqında rəy bildirmə bizim işimiz deyil. Çünki niyə görə? Onlar hakimiyyətin işidir. Hakimiyyətin hüquq mühafizə orqanları var. Var elə bir
məsələn, elə bir iddia varsa, kesinə məşğul olsunlar onlarla. Niyə onların... sizin işiniz deyil? Zamanında xalqın etimadını qıran, inamını qıran bir sıra partiyalar olub ki, bugün xalq onlara baxıb, biz öz işimizi... sizin arxanıza gəlməyəcək, sizi inanmayacaq. Biz öz işimizi görmək üçün meydana çıxmışıq, meydana gəlmişik ki, biz öz işimizi görək ki, meydana gəlmişik, ona görə ki, xalqı inandıraq ki, həqiqətən də bayaq dediyim kimi onların potensialı ola bilər. O potensialı səhv istiqamata yönəldiblər, nöqsan da onlarındır. Amma biz isə o mövcud olan potensialdan doğru istiqamata yönəldib. Xalqla, iqtidarla, müxalifətlə səmimi münasibətlər qurub, münasibətlər sisteminin yeri dünya modelinə uyğunlaşdırıb tənzimlənməsində yəni araşdırıb, arayıb, hansı, tutaq ki, biz deyə bilmərik ki, bütün məsələlərdə biz bir araya gələ bilərik, razılığa gələ bilərik. Təbii ki, mümkündür. İqtidar iqtidardır, müxalifət müxalifətdir. Biz onsuz da müxalifətdir. Amma müəyyən məsələlərdə bir araya gəlib, milli məsələlərdə digər xalqı düşünən, xalqın mənafeyinə uyğun olan, milli maraqlarımıza uyğun olan məsələlərdə biz bir araya gələ bilərik və o münasibətlər sistemində həm xalqımız, həm millətimiz, həm dövlətimiz, həm də özümüzün töhfə götürməsi, mənfəət götürməsi üçün biz çalışa bilərik və bunları biz həyata keçirə bilərik. Ən azından o istiqamətdə müəyyən işlər aparılmalıdır. Bugünə qədər hakimiyyət, müxalifət, düşmənçilik, iqtidar müxalifət, düşmənçilik olub. Biz indiyə qədər düzdür, düşmənçilik olub, necə olub? Elə bəzi hallarda elə olub ki, düşmənçilik güya deməli ictimaiyyətdə düşmənçilik olub, amma ki pərdə arxasında dostluq münasibətlər bəsdir. Təbii ki, o xalqın etimadına zərbə vuran, xalqın ümidlərini qıran məsələlərdir. Bu məsələləri aradan qaldırmaq üçün biz meydana gəlmişik ki, məsələləri inşallah biz aradan qaldıracağıq. Yəni inandıra biləcəksiniz. Vaxt dəydi. Biz yeni nəsil, o nəsil artıq demək olar ki, sıradan çıxıb daşlaşmış bir nəsildir o. O daşlaşmış nəsil artıq biz onların mövqeyini dəyişmək olmaz. Bu daşlaşmış nəsil kimdir? Onlar kimdir? Biz danışdığımızdan söhbət gedir. Aha. Demək o da yəni, biz, o mövqe dəyişmək olmaz. Bilirsiniz, sifariş həyətə keçirəm. Sifarişlə işləyən, nəzarətdə olan bir elektoratı harasa yönətmə mümkündür. Yəni ki, o sifarişi gözləyir. O artıq mən çox kobud ifadə işlətmək istəmirəm. O artıq o sifarişdən kənar heç bir şey o heç bir kənara heç nə çıxa bilməz. O xətt üzrə getməlidir o. Çünki artıq o illərdir o daşlaşma prosesi baş verib onda. O kənara çıxa bilməz. Amma axı indi dünya tamam fərqlidir. Dünya düzəni dəyişilib, yeni siyasi düzən yaranıb. Bilirsiniz, bütün dünyada artıq bu bütün insanlar bayaq Fadimə dediyi kimi şəxsiyyətə pərəstiş yox, ideoloji əsaslara söykənir, elmi biliklərə söykənir. Yəni bu prosesdə, bu sivilizasiyada biz özümüzü göstərməliyik. Biz ora özümüzü çatdırmalıyıq. Bəli, göstərməliyik. Bəli. Bunu necə edəcəyik və bu baş verirmi? Təbii ki, baş verir. Baxın, indi siz bu yeni siyasi partilər yaranıb Azərbaycanda. Düzdür, yaranıb, qeydiyyatını da keçiblər. Təbii ki, bu artıq sevindirici haldır ki, Azərbaycanda bu siyasi prosesin inkişafı artıq başlayıb, bu mərhələ artıq başlayıbdır. Və bundan sonra da bu hesab edirəm ki, həm hakimiyyətin, həm də ki, bu inkişaf etmək istəyən müxalifət qüvvələrinin səyi nəticəsində bu hakimiyyət özü maraqlı olmalı. Siyasi institutların deməli, inkişaf etməsində, tərəqqisində maraqlı olmalı. Niyə? Çünki siyasi institutlar həm də ki siyasi partilər, həm də ki hakimiyyətin, dövlətin siyasi dayaqları sayılır. Əslində qalan. O dayaqlara dəstək vermək üçün hakimiyyətin bilavasitə borcudur. Bu dəyişimdə Fuad bəy, də müxalifət dialoqu özünü necə göstərə bildi? Yəni müharibə ərəfəsini, bir qədər müharibədən əvvələ baxanda özünü necə göstərdi iqtidar müxalifətlərində? Alındı mı? Müxalifət iqtidar dialoqu bu 2 il ərzində baş verib tutub. Yəni ki, bu administrasiyada yeni rəhbərliyi gəlmişdi prezident administrasiyasına və ondan sonra da deməli bu proseslərə start verildi. Bəli, yəni ki, müharibədən öncə də biz bir neçə dəfə görüşdə iştirak etmişik. Partiyalar, Ədalət Vəliyevin və digər partiyaların görüşləri də iştirak etmişəm. Tək və tək görüşlər olub. Və bu elə müharibə dövründə də bu partiyaların birgə, hakimiyyətin birgə bəyanatları da səsləndi və biz dəstək verdik ordumuza, Ali Başkomandana. Sözsüz ki, yəni ki bu etapa gəlmək üçün bu ilkin olaraq bu görüşlər bir səbəb oldu. Çünki həqiqətən də bu görüşlər olmasaydı, bəlkə də heç bu müharibə dövründə də belə dəstək də kimlə başqalarını da almaq olmazdı. Amma Liberal Demokrat Partiyası həmişə bəyan edib ki, Qarabağ məsələsində biz ordumuzun və Ali Başkomandanın yanındayıq. Aha, bugün sanki hakimiyyətlə daha çox doğmasız, nəinki müxalifət partiyalarına, elə deyə bilərik? Yox, biz
bu müharibə dövründə bəli dəstək verdi. Yəni ki, ümumiyyətlə bu dövlətçilik məsələsində biz dövlətin yanındayıq. Amma digər məsələlər var. Hətta ki, biz fikirlərimizi bildiririk. Yəni, sosial problemləri vətəndaşların hüquqlarının pozulması ilə bağlı, bugün şəhidlərin, qazilərin problemləri var. Onların hüquqları pozulur. Yəni ki, bu məsələlərdə biz daim bu məsələləri açıqlayırıq və çalışırıq onlara dəstək, onlara kömək edək. O dəstək də hardan, yəni ki, necə edirik? Yəni ki, onlarla görüşüb, onların bu şikayətləri çatdırırıq müvafiq orqanlara, icra hakimiyyətlərə və yaxud nazirliyə. Orada biz deməli, həll etməyəndən sonra biz müraciət edirik administrasiyaya və demək olar ki, bir çox məsələlərdə onlar biz kömək ediblər. Yəni ki, bu əlilərə, şəhid əlilərə, ailələrə və qazilərə. Müxalifətçilik deyəndə ümumiyyətlə bizdə belə bir fikir formalaşır. Bəlkə biz elə gördük əvvəldən, yəni mübarizə başlayan vaxtdan belə gördük. Müxalifətçilik deyəndə daim aksiyalar keçirilməlidir, şüarlar işlənməlidir, küçələrə çıxılmalıdır. Bunlar baş vermir. Ümumiyyətlə, indiki reallıqda belə aksiyaların keçirilməsini necə görürsünüz? Buyurun. Ümumiyyət təbii siz ki, aksiyalar keçirməsi də təbii ki, bu da bu insan hüquqlarına aid olan bir məsələdir. İnsan istənilən formada öz etirazını bildirə bilər. O cümlədə siyasi partilərdən bunun başqa ölkələrdə də var bu cür siyasi aksiyaların keçirilməsi, mitinglərin keçirilməsi. Amma bizdə çox təəssüflər olsun ki, effektsiz, nəticəsiz bir siyasi prosesə qoşulub bu cür aksiyaların keçirməyi mənasızdır və onun heç bir nəticəsi yoxdur. Hər bir işə nəticəyə görə qiymət verilir. Biz indiyə qədər görmüşüksə ki, o aksiyaların hansısa bir nəticə əldə etmişik, deyərdim ki, təbii ki, bu onun hansısa bir prosesdə irəliləmə olub, mən bunu təqdir edirəm. Amma çox təəssüf olsun ki, olmayıb. Yəni ki, söhbət müxalifətin məqsədi həm də hakimiyyətə gəlməkdir. Düzdürmü? Yəni ki, hakimiyyətə gəlmək üçün o aksiyalarla hansı uğurları biz əldə eləmişik, heç bir uğur əldə eləməmişik. Əksinə, millətin döyülməsi, onları demək olar ki, təqiblərə məruz qoyması, onların sındırılması, onları ümidsizliyə qapıldırması və bu proseslər baş verib. Mən hesab edirəm ki, siyasi aksiyalar o halda, şəxsən bu mənim öz fikrimdir, şəxsi fikrimdir, o halda siyasi aksiyalar effektiv olar ki, onun nəticəsini əldə eləyəsən. Yəni ki, o halda çıxmaq lazımdır küçələrə ki, bir dəfə çıxıb və o bir dəfəyə də nəticə əldə eləyəsən. Mən belə düşünürəm. Rami Bey, buyurun, davam edin. Amma təbii ki, bugün biz onu deyə bilmərik ki, siyasi aksiyalar keçirmək olmaz və yaxud da ki, düzdür, indi bayaq dediyimiz kimi, dünya dəyişilib, indi küçə savaşlarının hakimiyyətə gəlmək, küçə döyüşlərinin hakimiyyətə gəlmək məqsədə uyğun deyil, məqsədə müvafiq deyil, çünki indi bu dəqiqə beyin dünyasıdır, ona görə də bu beyindən inkişaf etdirilməsi üçün biz əsasən cəmiyyətimizə təhsildən başlayıb, baxçıdan başlayıb, o cümlədə siyasi institutlara qədər cəmiyyətimizdə bunu tərqil eləməliyik ki, biz elmi biliklərə yiyələnməliyik, bu bizim ümumdə vəzifəmiz olmalıdır. Və bu istiqamatda təbii ki, hakimiyyətin böyük rolu var. Hakimiyyət bu istiqamatda öz tövbələrini, öz xidmətlərini qoymalıdır ortalığa ki, Azərbaycan təhsilinə, Azərbaycan siyasi partilərinə öz dəstəyini əsirgəmədən bu prosesi inkişaf elətdirməlidir. Təbii ki, bu da hakimiyyətdən asılıdır, hakimiyyətin borcudur. Aha, bu müxalifətin nəticəsizlik, fəaliyyətində nəticəsizlik sindromu necə yarandı? İndi nə iş görəcəksə müxalifət? Fikirləşəcək ki, fikirləşir ki, nə iş görəcəmsə bunun bir nəticəsi olmayacaq. Nədən bu nəticəsizlik, belə deyək, psixoloji məğlubiyyət, məğlubiyyətə uğrama belə deyək, yanaşması var müxalifətdə? Fuad Bey. Bəlkə də müxalifətdə yox, bəlkə də bu bizim bu elektoratın belə deyək, xalq da belə bir fikir yarana bilər ki, bəli, dəngə yenə də miting eləcəklər, nəticə necə olacaq? Bax, bu niyə yaranır? Bax, bu, niyə yaranır? Yəni ki, bundan qabaq, yenidirəm də, bu miting təyin edənlər, mitingi təşkil edənlər, bu xalqın inamını sındırıblar, inamını yitiriblər. Misiqə gedirdilər, bu, misal üçün, sosial problemlə bağlı təyin olunan misiqlərdə, axıda nə olurdu? Keçirdilər siyasi, belə deyək, çağırışlara və sonra da polis gəlib dağıdırdı, İngilizdir, Amil Bey dedi, yəni ki, dağıdırdılar bu misiqə gələnləri, tuturdular, özləri qaldılar kənarda. Amma sosial problemlə təyin etdiyi misiqə, bu siyasi şüarlar səslənməz. Bəli. Və ona görə nəticəsiz qalırdı hamısı. Sən yarı yolda bunu deyirsən, yarı yolda başqa şeydən danışsan. Yəni ki, amma bugün yenidirəm, bundan qabaq da mən qeyd etdim. Yəni ki, biz həmin bu sosial problemləri yenidirəm, biz istəyir 2 saatlıq mitingdə danışaq.
etmək istəyirsə, bu bizim bizə müraciət edənlərin biz deməli müraciətləri çatdırırıq administrasiyaya. Yəni ki, bu yoldan kömək edirik. Yəni ki, bu mitingsiz də kömək edirik. Əsas məqsəd nədir? Xalqa kömək etmək. Əsas budur. Onda o müxalifət partiyasının fəaliyyəti. Yox, amma mitingi təyin etmək olar. Məsələn, mitingi seçkilərdə, belə seçki dövründə sən mitingi təyin edirsən, artıq bu siyasi bir mitingdir. Orada seçicilərə, bu elektorata və yaxud da ki vətəndaşlara öz platformanı açıqlayırsan. İstər iqtisadi, siyasi və başqa xarici platformu. Yəni, bu başqa şeydir. Bax, mən çox maraqlıdır, indi siz də qeyd edirsiniz. Bu müxalifət öz sosial bazasını necə toplayacaq indi? Yəni ki, insanlar sizi necə görəcək? Ramil bəy, insanlar sizi necə görəcək? Mən necə inanım ki, siz əsl müxalifətsiniz? Yəni, bu qədər olanlardan sonra, yəni bu qədər müxalifət olan inamsızlıqdan sonra. Mən sizə necə inanım? Mən üzr istəyirəm, siz əsl müxalifəti necə görürsünüz? Sizin düşüncənizdə anlaşılır. Baxın, bir sizin sərbəst toplaşma azadlığı var, düzdür mü? Bu azadlığı bizim konstitusiyamızda təsbit olunub. Biz bu azadlıqdan istifadə edirik və eləyəcəyik də, eləməliyik də. Bizim yani, müstəqilliyimiz qazanılıb o mitinglərlə, bilirsiniz də? Yəni ki, o müstəqilliyimiz o azadlıq meydanında başlayıb, mitinglərlə başlayıb. Amma Fuad bəy dediyi kimi, mitinglərdə bir nəticə əldə eləmək üçün etmək bəli lazımdır. Yəni ki, hansısa bir işi, hansısa bir addım atanda o nəticəsizliyə əgər gətirib çıxardırsa, onu etməmək lazımdır. Biz deyirik ki, miting eləmək üçün təbii ki, bir nəticə əldə edəcəyiksə, biz mütləq o mitingi keçirmək lazımdır, eləmək lazımdır. Siz dediyiniz kimi, hansı formada özümüzü təqdim edəcəyik cəmiyyətə? Bu günləri əsl qanunda artıq işarətlər görsənir ki, müxalifət iqtidar arasındakı münasibətlərdə müəyyən danışıq yolu ilə, sadə bir ünsiyyət yolu ilə xoş münasibətlər yolu, müəyyən məsələləri, problemləri aradan qaldırmaq olur. Fuad bəy dedi ki, baxın, mən bir neçə müxalifət partiyasında, məsələn, Fuad bəy də bunu təsdiqlədi, bir neçə müxalifət partiyasında işləyirəm, hakimiyyətə müraciət edib, şəxsi məsələsi də olub, xalq üçün də olub, millət üçün də olub və onlar hakimiyyət tərəfindən yerinə yetirilib. Bax, bəli ki, mənim heç bir ünsiyyətim olmayıb, mən heç nə xahiş eləmişəm və ya da ki, hansısa bir əlaqədə olmuşum, qurmuşum, bir şey olmayıb bizim üçün. Amma, yəni ki, olmayıb. Bundan sonra olacaq, olmayacaq, amma mən onu deyə bilərəm ki, mən ancaq onu dövlətimizin naminə və ya ki, hansısa bir qazi üçün, şəhid ailəsi üçün və ya da ki, başqa digər bu tip qlobal məsələlər üçün mən nəyisə deyə bilərəm. Amma bu münasibətlərin işarətləridir və gələcəkdə bu münasibətləri daha böyük anlama gətirmək lazımdır. Daha böyük çərçivədə bunları qlobal məsələləri gətirib çıxarmaq, necə qlobal, məsələn, gətirib çıxartmaq lazımdır ki, bu münasibətlərlə hakimiyyət müxalifət birləşməsi ilə gedib xaricdə Azərbaycanın milli maraqlarının qorunması üçün ki, birgə mübarizə aparsınlar, birgə çıxış eləsinlər, birgə səy göstərsinlər. Mən bunu istəyirəm, çünki bu milləti, bu dövləti, bu hakimiyyəti qorumaq üçün mütləq bu birlik bizə lazımdır. Necə ki, 44 günlük müharibə vaxtında həmin birlikdən biz istifadə elədik, həmrəyliyi nümayiş elətdirdik və biz qələbəni qazandıq. Bu böyük bir həqiqətən də bunu ola bilər ki, biz sözdə deyirik, bunu deyirlər ki, o məsələlər birisi də öz axarına gedəndə onun dərinliyinə varmayanda insan vaxtı düşünmək istəmir. Amma biz onun dərinliyinə varanda həqiqətən də böyük bir hadisədir bu. Bu həmrəlik bizi qurtuldu, bu həmrəlik bizi zəfər yoluna apardı, bu həmrəlik bizi qələbəyə apardı. Yəni ki, o həmrəliyindən sonra davam elətdirmək lazımdır ki, o proseslərdə biz uduşla çıxaq. Biz dövlətimizi möhkəmləndirək, biz öz millətimizin inkişafında rolumuz olsun, xidmətimiz olsun. Biz bunun üçün çalışmalıyıq. Mən hesab edirəm ki, onlarda bu münasibətlərdə olacaq. Əlbəttə ki, əlbəttə ki. Mən düşünürəm ki, bu siyasi partiyalardır, təşkilatlardır. Onların fəaliyyətinin qayəsində elə bu dayanır da, yəni dövlətin inkişafı. Amma o fəaliyyətin o belə deyək də pillələri var ki, onlar addımları var ki, əsas onların necə gedilməsi məsələsidir. İndi xalq da nəticəni gözləyir siyasilərdən. Bir başqa bir məsələyə diqqət çəkmənizi istəyərdim. Bu günlərdə belə deyək də yeni bir belə deyək meydanlarda doğulan siyasilər, liderlər sanki meydanlarda bu ərəflər zəfər meydanında, yəni belə bunu biraz ritorik deyək, söndü deyə bilərikmi? Vaxtı ilə meydanlarda doğulan siyasi liderlər zəfər meydanında söndü. Siz zəfər deyə bilərmi? Bəli, yəni bunu mən biraz belə deyək, biraz bədii götürürəm bu sualımı ki, yəni buna qədər artıq yoxdular həmin o liderlər. Yeni bu barədə fikirləşdiniz. Bir siz Tahir xan, Tahir xan necədir məsələ? Bu, siz bu müharibə vaxtında müxalifətin hakimiyyətə dəstəyi o təbii ki öz yerində, o başqa dəstəyi oldu, amma söndü zəfərdən sonra söndü. Təbii ki bu günləri insanlar yapa etimad göstərmir.
insanlar bugünləri İlham Əliyevə, ölkənin başçısına etimad göstərir. Yəni ki, yap deyilən bir şey yoxdur partiya olaraq, bir siyasi partiya olaraq, düzdürmü? Yapın nüfuzu yoxdur. Ümumiyyətlə götürdə siyasi partiyalar yoxdur. Yapın nüfuzu da yoxdur. Yəni ki, bu günləri İlham Əliyevə göstərilən etimad sadəcə olaraq yapın sədri olduğuna görə o yapa demək olar ki, müəyyən bir aidiyyət olur. Bəli, amma əslində qədər yap hansı işləri görüb ki, yapın təqdim etdiyi deputatlara baxaq, yapın təqdim etdiyi nazirlərə baxaq, yapın təqdim etdiyi məmurlara baxaq. Təbii ki, bunlar hamısı fiyasko uğrayıb da, bu düzdür. Amma deməsə parlamentdən götürürük. Hakim partiya ola bilər, amma təqdim etdi parlamentə təmsil olunan deputatlara biz baxaq. Biri içəri gəlir, biri nə bilim 20 milyondan İngiltərədə tutulur, biri nə bilim hansı oyunlardan çıxır. Yəni ki, bu deputatlar hakimiyyətin deputatları da olar, yapın deputatları da onlar təqdim edir. Bu müharibədə İlham Əliyevin çox böyük qiymətləri var, biz bunu dana bilmərik. Yəni ki, insan özü obyektiv olmasa, bir siyasi partiya obyektiv olmasa, o heç vaxtda obyektiv öz siyasi çevrəsində də obyektivliyi yarada bilməz. Biz obyektiv olmalıq məsələdə. Burada çox mürəkkəb bir situasiyadır, xarici siyasada çox mürəkkəb. İndi bilə, tam başqa bir mövzudur, danışmaq istəmirik. Və bu mürəkkəb situasiyada, bu cür bir xarici siyasətdə uğurlar qazanmaq, təbii ki, bu İlham Əliyevin uğurudur, potensialıdır. İlham Əliyevin təbii ki, bunun müsbət demək olar ki, mənada hesablayaq, bunun ciddi uğurlardır, belə deyək. Amma bu günləri o deputatlarımız da var bizim, bu günləri sosial problemlərimiz də var bizim, bu günləri digər məsələlərimiz də var bizim. O uğurların nəticəsində biz həm də qələbəni ona görə qazanmışıq, amma bizim digər uğursuzluqlarımız var. O uğursuzluqları da aradan qaldırmaq üçün, o da yenə də Ali Baş Komandanın, bu günləri cənab prezidentin vəzifə borcudur. Onu da həyata keçirməliyik, biz uğursuzluqları da aradan qaldırmalıyıq. Siz prezidenti qeyd elədiniz, mən istəyərdim bu məsələyə Fuad bəy də fikrin deyə. Bugün prezidentin çıxışlarının ayrı-ayrı sözləri müzakirə olunur radikal müxalifət tərəfindən. Yəni, dövlətin bütövlüyü, digər məsələlər, dediyi fikirlər, sözlər sanki bir redaktə olunmaqla ittiham hədəfinə alınmaq istəyir. Mən istəyərim, bayaq da bu istiqamətə fikir dediniz, Fuad bəy. Buna fikirinizi bilət. Bu cür yanaşma nədir düzgün? Müxalifətçilikdir mi bu? İttiham üzərində qurmaq öz fəaliyyətini. Bu, qısa deyərəm, bu zəfər günü ilə bağlı istəyiriz ki, siyasətçilərin sönməsi. Yəni ki, bu zəfər günündə siyasətçilər sözsüz sönməlidir. Yəni ki, bu bizim orada nə işimiz var? Yəni ki, bu boyda bir bayram veriblər bizə, qismət ediblər ordumuz, Ali Başkomandın rəhbərliyi ilə. Yəni ki, burada siyasətçi heç bir söz deyə bilməz. Çünki biz bir əskər kimi, belə deyək, ordumuzun yanında olmuşuq, dəstək vermişik. Burada siyasətçinin yeri deyil, yəni ki, bu dövlətçilik məsələsində. Amma bəli, yəni ki, bu ki, deyirsiniz ki, müxtəlif bu çıxışları yəni götürüb, görürlər, müzakirə edirlər. Tarif diləmək, redaktə diləmək. Biliriz, yəni ki, bunların işi elə budur da, yəni ki, bu səviyyəsi budur ki, ağa qara deməyi, qarayı ağ deməyi. Bugün dövlət başçısı, axı, biz istədiyimizi deyir. Yəni ki, xalqın istədiyini deyir də. 20 neçə ildir ki, biz deyirdik ki, niyə dövlət başçısı demir ki, bu Zəngəzur bizimdir, İrəvan bizimdir, nə bilim, o torpaqlar tarixi boyu bizim olur. Azərbaycan. Artıq bunu deyir də. Bu da bunu da deyirlər ki, düz deyir, pis deyir, çağırılır, burada başqa bir fikir yaradır şeylər. Yəni ki, daima deyirdik ki, yəni ki, biz gedib müharibə edəcəyik, torpaqları azad edəcəyik. Bunu deyir, deyir, bu bizim bu bəzi bu partiya sədrləri deyirlər ki, yox, bu boş söhbətlərdir, yəni ki, bizi aldadırlar şeylər. Gördünüz ki, yəni ki, oldu, baxdı. Vaxtı da gələndə torpaqlarımızı azad etdi, işğaldan qurtardı və s. Vaxt, deməli, bu belə bir siyasət aparılmalı idi ki, ordumuz güclənməli idi, xarici dəstək olmalı idi və s. Bax, belə yanaşmalar nə? Nə yəni, belə yanaşmalar, elə, belə yanaşmalar yəni, olub ki... Yəni, hansı bir qılcımı yarada bilər müxalifətin? Belə yanaşmalar elə bizim ümumi müxalifətə inamsızlıq yaradır. Bax, belə bir fikirlər illər boyu... Nəsə oyana bilərmi? İndi oyanış yarana bilərmi bu cür çıxışlarla? O qüvvələrin artıq sosial bazası yoxdur. Yəni ki, bu qüvvələr elə danışırlar öz kanallarında və belə deyim də, boş-boş kanallarda danışırlar, orada heç dəstək də almırlar. Özləri yaratdığı fake profillərdən like edirlər. Özləri yaratdığı bu klonları, yəni ki, otururlar, 30 dururlar bir 30-20 nəfər, 10 nəfər, yəni ki, onların ancaq, belə deyək, orada güya ki, müzakirə gedir, komentləri oxuyuruq. Yəni, bilirsiniz, yəni ki, hər də səmimi deyirlər də bu işlər. Bəli. Burada
bu boyda bayramımız var, bu boyda biz torpalları işgal etmişik. Yine de buna bir şey dedik, yok hele müharibə qurtarılmıyor. Her şey qurtarıb, işgaldan azad etmişik torpallarımızı. Bəli, mən keçən evvel bir başka kanal demişim ki, biz ermənin bu faşistlerin üzerinde qələbə kazanmışıq. İndi qalıb bizim bu korrupsiyoner məmurların üzerinde qələbə kazanmışıq. Bu işte biz, özdeki, axı, biz faktları çıxardıb verməliyik. Boş-boşuna demeyik ki, filan kez korrupsiyoner, bəli, korrupsiyonerdir. Biz o faktları çıxartmalıyıq ki, bu korrupsiya mexanizmi necə başlıyor. Geri etdik ki, biri 20 milyon Londondadır, o burası 32 milyon, Allah rəhmət eləsin, Azər Xalçanın keçmiş müdürü, direktörü. 32 milyon belə yəni ki, yeyinti olub. O buslara baxırsan ki, adi bir şöbə rəisi olub, onun 100 milyonlar da yəni ki, əmlakı var vs. Bunları lazım danışmaq ve bu, bunu üstündə biz hakimiyyətlə mübarizə aparmalıyıq ki, yəni yaxşı, bizə imkan vermirsən, yəni normal seçkilər keçirdə bilmirsən, keçirmə, olsun. Amma sən bunlarla mübarizə apar, daxildə olan məmurlarla özünü mübarizə apar. Mübarizə apara bilmirsən, bəli, biz yenə də birləşik, dəstək verək. Məmurlara qarşı, yəni yenidirəm, mən bugün Yeni Azərbaycan Partisi'ni qeyd etdi, çox gözəldir, yəni ki, nə nüfuzu var, heç bir nüfuzu yoxdur. İndi yeni rəhbərliyə gəlib, indi struktur değişirlər, elirlər. Amma yenə də bir inandıra bilmirlər ki, bəli, biz Yeni Azərbaycan Partiyası yeni bir partiyayıq və başlayacaq, yəni korrupsiya olmayacaq, korrupsiya olmayacaq, rüşvət olmayacaq. Hamısı var. Kimi tuturlar, elə hamısı Yeni Azərbaycan Partiyasının üzvüdür. Rəhbərliyində olan bir, rayon təşkilatlarının rəhbəri olur. Bu yaxınlarda elə xanımı da çıxartdılar işdən. Yəni hakimiyyətdə olan, olanların istər-istəməz əlləri... Onlardan başqa yoxdur xəstədən, onlardan yox, yəni demək, dəfələrlə... Biraz müxalifətə də baxaq ki, onlar hakimiyyətə gəlsə nə olar? Dəfələrlə, bəli, biz təklif vermişik, dəfələrlə mətbuat vasitəsilə vermişik, sizin kanalı demişəm. Bəli, kadrlar yoxdur sizdə, bizdən götürün. Biz verirsə kadr. Ben bilirim ki, Ramil Bey tanınmış jurnalist olub vaxtıyla, yəni ki, jurnalist, sonra qoşulub siyasətə və bugün də partiyanın rəhbəridir. Bilirim ki, onlarda da nə qədər bir peşəkar... Təklif eləmiş yox. Bəli, bizdə də peşəkar belə işi bilənlər var, yəni mütəxəssislər var, digər partiyalar da var. Bəli, müraciət etsiniz, biz dəstək veririk. Koalisyon hökumət qurmaq istəmirsiniz, biz bu fonda sizə dəstək veririk. Baxın, mən verdiyim... İcra başçısı olmasın, icra başçısı müavini verdiyim kadar rüşvət götürəcək, götürməyəcək. Mən bilirəm ki, 100% arxayınam ki, yəni ki, götürməyəcək. İş görəcək. Mən o məsələyə toxunum da, toxunum, buyurun. Haqqında deyilən məsələ bir siz. Əslində qala bir, bu, burada da bizim inkişaf səviyyəmiz lazım səviyyə qaydada deyil. Niyə? Bu ölkə başçısı əslində qalda konstitusiyanın ölkənin rəsmi şəxsidir, birinci şəxsidir. Biz ona görə də orada bir siyasi erkən qaydaları var, siyasi əxlaq normaları var. Yəni o normalara uyğun biz davranmalıyıq. O normalara uyğun biz davranmalıyıq. Ona görə də o normalarda biz özümüzdə də göstərməliyik. Məsələn, biz cənab prezident deyəndə bir çoxlarının xoşuna gəlmir ki, niyə cənab prezidentdir? Biz söhbət İlham Əliyevdən gəlmir, söhbət o vəzifədən gəlir. Bu ölkənin başçısıdır, birinci şəxsidir və bizim bütün millətimiz olaraq təmsil edən şəxsdir. Bu günləri o gedib, hansı ki biz neçə illər bundan qabaq deyirdik ki, hamı deyirdi, bütün müxalifət deyirdi, demək olar ki, hamı dinlə səslənib ki, bu illər ərzində 30 ildir, 30 qarış torpağı almayıb. Amma biz axı bugün torpaqlarımızı işğaldan azad eləmişik və bu günləri o şəxsin gedib orada ermənilərə deməsi ki, necə ki, onlar illər öncə bizə onu... Biz buradan həsrətlə oturub baxırdıq ki, və yaxud da ki, bu hisslə, əsəblə oturub baxırdıq ki, biz onlar görürsünüz Qarabağın ərazisində hansı bizim öz torpaqlarımızda, bunlar bizə qarşı hansı təhdidləri irəli sürürlər. Amma bu günləri o təhdidlər yığışıb, biz bu günləri öz torpaqlarımızı işğaldan azad edib, biz ermənilərə yadınıza gəlirmi bir nəfər deyirdi ki, bax, göstərdi ki, biz Bakıya qədər gələcəyik. İndi biz tam üstünlük qələbə qazanmışıq, bu günlərdə ölkənin birinci şəxsi orada deyir ki, bax, mən buradayam. Düzdürmü? Bu sizin, yani, əgər hünəriniz varsa, gəlin, bu, bilirsiniz, bu, əslində qədər o fəxr olunması bir məsələdir. Yenə də deyirəm, söhbət şəxsdən gedir, bəli. Yanaşmadan gedir, söhbət bir günləri millətin alının asıq olmasından gedir. Bizi bazar adamı kimi, ticarətçi kimi milləti tanıyırdılar, tanıqdırırdılar. Yəni, müxalifətçiliyi ağa-qara demək deyil. Bu, təbii ki, bu milləti, baxın... Amma biz o ideologiyadan, bizim müxalifət hələ o ideologiyadan ayrılmıyor. Hələ ayrılmıyor, baxın, bizdə, birisi də Polad Həşimov, Allah rəhmət eləsin. Şəhid olandan sonra şəhər
şəhərdə mitinglər oldu. O şüarlardan biri də nə idi? Ali Başkomandan silah ver bizə. Düzdürmü? O şüarlardan həmin silahı millət aldı, getdi torpağını düşməndən azad etdi. Yəni ki, bu cür millətin bu cür davranış tərzləri, öz rəsmi şəxslərinə qarşı davranış tərzləri tam fərqli olmalıdır. Bilirsiniz, mən yenə də deyirəm, orada nöqsanların olmağı, tutaq ki, Azərbaycan xalqına qarşı sosial problemlər, iqtisadi problemlərin bu formada vüsusiyyət alması məsələlərini biz təbii ki, tənqid edirik və bunu biz tələb də eləyəcəyik. Bundan sonra tələb edirik ki, bu məsələlər düzəlməlidir. Bağlaşmanın qarşısı alınması, bu yanacıların qiymətinin qalxması, qazın limitdən verilməsi, bu bizim özümüzün təbii sərvətlərimizə aid olmasına, heç olmasa millətə bu cür satmaq. Təbii ki, bu, mən demişəm ki, bu millətə qarşı düşmənçilikdir. Bunu eləmək olmaz, bunu etmək olmaz. Amma bu o demək deyil ki, biz münasibətləri o cür quraq ki, o cür demək olar ki, ironiya ilə və yaxud da ki, hansısa bir aşağılayıcı bir tonda prezidentə qarşı müəyyən ifadələrin işlətməsi mənim görə ki, yanlışdır. Bəli. Bu məsələ o cümlədən də hakimiyyətin də borcudur ki, eyni qaydada müxalifətlə davransın. Məsələn, bizə qarşı hakimiyyətin deputatları şəxsən mənə qarşı söyüş kampaniyasını o qədər istifadə edir. Biz mən prezident aparatına da xəbər göndərmişəm, məktub yazmışam. Digər qurumlarda bizim partiyanın üzvləri daha doğrusu nümayəndələri məktub göndərilir. Düz onların heç bir cəzası olmayıb, amma indi düzdür o məsələlər səngiyib. Yəni ki, bu hakimiyyəti təmsil etdiyi bir nümayəndədir. Yəni ki, o axlaq çərçivəsi onlara da aid olmalıdır. Onlar da onun qulağını burmalılar ki, bu cür davranış tərzi olmaz. Onun axlaqının tərbiyəsindən qanacağına irəli gəlir. Görürüz, biz onlardan tələb eləyiriksə əgər, özümüzdən də tələb etməliyik. İnsan birinci özündən tələb eləməlidir ki, digərindən də sonra tələb etməyi bacarsın. Hələ siyasi münasibətlər sistemi bizdə formalaşmır və bu özünü siyasi partiyalarda dediyiniz kimi göstərir. Dediniz ki, elektorat, siyasi partiyalarda elektorat var və müəyyən vəzifələrdə istənilən namizədi təklif eləyə bilərsiniz, Fuad bəy. Var mı sizin partiyada elə bir belə deyək, istedadlı, perspektivli üzvləriniz? Bəli, ki, var və onlar bu gün də elə, misal üçün, mən vəzifələrdə çalışırlar. Baxmayaraq ki, bizim partiya üzvlərimizdir. Bəli, var. Yəni, yenidirəm, istənilən bir, istər hüquqşünas, istər belə deyək, iqtisadçı və yaxud ki, müəllim. Bəs niyə görünmürlər? Mən bilirəm ki, Ramil bəy də deyəcək ki, var. Yəni, yox olmayacaq, yəni, söz olmayacaq. Niyə görsənmir? Harada görsənmir? Yəni, bugün... yəni, ictimaiyyət cəmiyyət arasında. Yəni, ki... yəni, siyasətçi olaraq, siyasi nüfuzu olaraq, bir siyasi tərəfdən də yanaşsın. Niyə görünmürlər? Əslində qalanda, Tarix xan, bizim müamilələrin arasında o cür adamlar var, açıqdırlar cəmiyyətlə. Biz onları hər dəfə təqdim edirik müamiləsə. Bir siz, yox, görmürük də başqa şeydir. Biz harada görsəniz, siz onları dəvət edin, mən qrafik ayıraq dəvət edin, gəlin canımı tanıtdırın əgər imkan varsa. Biz ki, televizyonda deyirlər, onun heç bir problemi yox. Sadəcə olaraq, bax, hal-hazırda Fuad bəy dediyi kimi, onların bizdə müavinlərin təhsil naziri indikindən daha yaxşı işləyən təhsil naziri ola bilən müavinimiz də var. Və yaxud da ki, icra başçısı da var. Və yaxud da ki, digər qurumlarda təmsil olunanlar da var. Yəni ki, birisi ki, indi səhiyyə sistemi ilə bağlı səhiyyə naziri ola biləcək şəxs də var. Biz onları təqdim etməyə hazırıq. Amma yetər ki, hakimiyyət onu bizdən istəsin və bu millətin xeyri üçün, millətin inkişafı üçün, millətin daha da yaxşı yaşaması üçün təbii ki, biz bunu eləmək hazırıq. Gəlib eləsin, amma çox da hakimiyyət bunu etməyəcək. Əsas odur ki, təqdim edilməsi işdən çıxartmasınlar. İşdən çıxartmasınlar. İşdən çıxartmasınlar. Yox, işdən çıxartmazlar yəqin ki, indi biraz o məsələlərdə hakimiyyətin də davranış qaydalarında bir balaca yeniləmə var. Ona görə də mən güman etmirəm ki, işdən çıxardacaq. Vaxtilə, Fuad bəy, sizi işdən çıxaran cəfə, İndi bizim həm nüfuzu siyasi liderlərimiz sayılır, cəmiyyətdə qəbul olunur. Bunu siz deyirsiniz, sayılır. Yəni, belə qəbul olunur, mən demirəm, yəni o deyilən fikirləri sizə bir daha çatdırıram ki, yəni belə qəbul olunur. Amma biz bilirik ki, liderlər var ki, məsələn, Lalə xanım Şövkət, tutaq ki, Etibar Məmmədov adlarını çəkəcəm, İsa Qəmbər, Əli Kərimli onlayn çıxışları eləyir, ara sıra eşidirik. Başqa kim var müxalifətdə? Sərdar Cəlaloğlu durur yerində və onlardan sonra gələnlər yoxdurlar, görünmürlər. Əgər onlar gediblərsə siyasətdən, nəyə görə biz cəmiyyət olaraq, insanlar olaraq, yəni yenə də onların meydanda olmasını istəyənlər var. Bəlkə mənə elə gəlir, Fuad bəy. Bilirsiniz necə, yəni yenidirəm də siz
Yenilənmə yoxdurmu? Yeni siyasətçilər gəlmirmi? Çəkdiyiniz müxalifət güclənmirmi? Suallar. Buyurun. Bu adları, yəni ki, onlar vaxtilə vəzifədə olublar. Etibar Məmmədov, yəni ki, vəzifədə olmasa da, yəni ki, meydandan gələn bir lider olub, yəni ki, amma bunlar bu 88-ci, 90-cı illərdə belə gəliblər və tanınıblar. Bugün, misal üçün, nə Ramil Bey vəzifədə olub ki, tanınsın, belə o, belə kütləvi şəkildə, nə Fuad Əliyev. Bəli, meydanda, bəli. Belə deyək. Bizim belə problemimiz nədir də? Bundan gəlir ki, misal üçün, biz vəzifədə olub siyasətə qayıtsaydıq, gəlsəydi, ya, biz də tanınardıq. Aha, siz dediniz. Bəli, bəli. Bəli, yəni ki, bunlar keçmiş dövlət katibi olub, obusu baş nazir olub. Lale xanım dövlət katibi olub, İsa Qəmbər spiker olub, Rəsul Quliyev spiker olub. Yəni ki, bunlar vəzifədən gələnlərdirlər və gəliblər siyasətə. Yəni ki, biz nə deputat olmuşuq, seçkidə iştirak edib bizim səslərimizi alıblar, satakarlı yolundan, biləm ki, Ramil Bey də Avropa Məhkəməsi də dəstək verib sədir. Düz yoxdur, qərarlar çıxardım, sizin xeyrimizə, mənim də xeyrimi çıxardım. Yəni ki, biz o səviyyədə olmamışıq ki, bizi misal tanısınlar. Vəzifədə olmamışsınız. Yəni, amma yəni misal üçün, vəzifə böyük bir işin. Amma misal üçün, yox, o, yəni ki, tanımaq. Yəni, misal üçün, mən 2008-ci ildə prezident seçkilərində iştirak edəndən sonra, yəni ki, demək olar ki, artıq böyük bir səhnəyə çıxdım və tanınmaq məsələsində yəni ki, pis yaxşı tanındım. Çünki bunu tutaq ki, belə deyək də, obrazın içi, yəni ki, rayonlara gedəndə orada məni tanıyırlar. Tanıyanlar da var, tanıyamam da var sözsüz ki. Amma biz bu, həmin bu səviyyə çıxmamışıq. Bunlar çıxırlar yəni ki, vaxtında və ona görə də bugün siz onlar adlarını çəkirsiniz. Onlar yoxdur zaten, amma adları var və insanlar yenə də müəyyən mənada yenə onları siyasət çıxıb görürlər. Əslində, Tahir xanım onların yox olmasından narahatdır. Ona görə narahatdır. Deyirəm ki, yes, siz artıq siz öndəsiniz, Ramil Bəy. Siz artıq lider olmalısınız. Bu yaşlar, belə deyək də, siz kim ki onları yada salır. Elə bir ki, biz yaşlarırıq Sovet vaxtında, Sovet vaxtında. İndir ki, necə yaxşı olub, misal üçün, yaxşı olan deyənlər də var. Yəni ki, o hökuməti yada salırlar. Belə bu formada yada salınacaq. Demək ki, bu formada istər-istəməz yada salınacaq, çünki yenilənmə yoxdur. Nəticə gəlir ona görə ki, nəyə görə insanlar onları yadda saxlamalıdır, onları görmək istəməlidir. Sizin nazdır bu. Baxın, o nələrlə gəlir. Deməli, bizim millətin elə bir milli dəyərləri var ki, əxlaq dəyərləri var ki, o heç bir millətdə yoxdur. Baxın, bizdə o köhnələrdən deyirsiniz də, tutaq ki, adınızı sadaladığınız adları. Baxın, bu millət hələ də onlara hörmət qoyur, hələ də onlara və düz deyilir. Təbii ki, biz hər bir vətəndaşımıza, hər bir siyasi xadimimizə, hər bir keçmiş rəhbərimizə... Və yaxud da ittiham edir. Bəli, olunmalıdır. Bu bizim borcumuzdur. Hı-hı. Millət olaraq bu bizim əxlaqımızdan irəli gəlir və biz bunu edirik. Və bəyək dedim, onların da müəyyən xidmətləri olubasa. Tutaq ki, Fadbə dedi ki, Etibar bəy azadlıq meydanından çıxmış bir şəxsdir. Yəni ki, onun da, bəlkə də Etibar bəy tutalım ki, indi biz orada olmasaydı, bəlkə hadisələr o cür cərəyin etməzdi. Etibar bəyin də xidmətləri olub, İsa bəyin də xidmətləri, bunların hamısının xidməti hansısa mənada olub. Amma söhbət ondan gedir ki, bunların müxalifət partiyası olaraq, siyasətdə müxalifət partiyası olaraq indiyə qədər gördüyü işin nəticəsi olmayıb. Yoxdur. Tamam, bu artıq başqa məsələdir. Çünki nəticə ona görə olmayıb ki, ya strategiyada, ya taktikada, ya və yaxud da ki, başqa bir elə bir şəxsi ambisiyalar olub ki, onlar imkan verməyib. Bəyək dediyimiz kimi, o boşluqlardan istifadə edib, sonra bir-birinə qarşı özlərinə təbii insanlar da, xalq da nəticəyə əsaslanır. Bəli, əsaslanır. Nəticə olmadığına görə bu günləri onlar... Demək olar ki, siz dediniz kimi ortalıqda yoxdular, biz sözü deyə bilərik olar. Amma yenə də bu yaxınlarda bilirsiniz ki, Zəfər gününü bağlı idi. Hansı ölkənin bir bayramı ilə bağlı çıxdılar. Həm Etibar bəy, həm İsa bəy çıxdı mətbuata, müsahibə verdilər. Bu günləri artıq siz dediniz kimi yenilənmə dövrüdür, yenilənmə baş verməlidir. Və bu günləri kifayət qədər də partilər yaranıb, o partilər cəmiyyətdə formalaşıblar, söz sahibidirlər. Biz, məsələn, qısa bir zamanda tutduq partiyanı elan eləmiş ki, yaranmışıq. Şəxsən, mən bu tanıtımdan, mən bu apardan işdən, apardan uğurdan hələ ki, düzdür, tam məni qani etməsin, amma narazı da deyiləm. Yəni, İnşallah, bugün... Cəmiyyətlər, reaksiyalar müsbətdir. Məsələn, mənim telefonum demək olar ki, susmur. Çünki mən açıqam cəmiyyət üçün, hamı üçün mənə zənglər gəlir kifayət qədər. Mənim telefonlarım susmur. Məsələn, yəni, mən... bir neçə ildən sonra lider kimi sizi görə biləcək insanlar. Onu demək istəyirsiniz, inşallah. Yəqin ki,
Güman edirik elə olacaq. Mən istəyərdim bir məsələdə Fuad bəy fikrinizi bildirəsiniz, elə siz də Ramil bəy. Bu günlərdə Vətəndaş İnkişaf Partiyası Əliyevin videosu yayıldı. Nəsə onu qara maskalılar tutmuşlar, aparmışlar, sonra buraxıldı, müəyyən bununla bağlı bir açıqlaması da oldu. Bu nə belə deyək də bu nə siyasətdir deyə bilərikmi buna? Siz də fikirləriniz. Nə baş vermişdi? Ümumiyyətlə müxalifət yenidən əvvəlki formada yenidən qayıdır, yoxsa burada başqa məqamlar var? Birinci qara maskalar aparmayıb. Özləri sonra çıxdılar ki, normal, yəni dəvət olunublar, yəni ki, aparıblar. Hətta yolda da deyib ki, dərman da təklif olunub, belə bir forma şey eləyib çıxışında. Amma yenidirəm, bilirsiniz necə? Özləri çıxıb deyiblər ki, hələ ki bir işlə əlaqədar onları dindiriblər və buraxıblar. Burada onlar özləri açıqlamırlarsa, şəxsən mənim xəbərim yoxdur, hansı işlə əlaqədar o dəvət olunurlar. Amma harası biz bir belə ehtimal ola bilər ki, xarici belə deyək, qüvvələrlə bağlı, xaricdən belə deyək, ola bilər, xarici iz, xarici gedir bu iz. Yəni ki, amma bu herhalda mənim fikrimdir, ola bilər ki, mən səhv fikirləşirəm. İndi yəqin ki, bu rəsmi məlumatlar da olacaq, çünki özünüz də deyib ki, yaxın zamanda bu həm rəsmi qurumlar da bunu açıqlayacaqlar və rəsmi qurumlar açıqlanan sonra özü də çıxıb mətbuata deyəcək. Amma bilirsiniz necə, bizi bundan qabaq da onu prokurorluğa dəvət olunmuşdu, xəbərdarlıq bildirilmişdi. Biz sonra da bəzi bizim yoldaşlarımız mənə dedilər ki, sən niyə müdafiə etmədin və yaxud da ki, başqa müxalifət partiyası sədrlərini müdafiə etmirsən. Biz dəfələrlə, şəxsən mən özüm deyə bilərim ki, istər dövlət departamentli görüşlərdə, istər Brüsseldə, istərsə də başqa bir belə deyək, ölkələrdə və burada səfirlikdə görüşlərim olub. Dəfələrlə bu Əli Kərimlinin pasport məsələsini, xarici pasport verilməmişsin məsələsini qeyd etmişəm. Digər müxalifətçi olan qeyri-qanuni həbslərlə bağlı onları müdafiə etmişəm, yəni ki, orada çatdırmışam bu məsələləri. Və bunu ona görə etmirəm ki, onlar da mənə dəstək versinlər. Sadəcə bu prosesi mən işıqlandırırdım, deməli, çatdırırdım. Amma söhbət gedir ki, niyə bizim hüquqlarımız pozulanda bunlar bizi dəstək vermir? Seçki hüquqlarımız pozulurdu, niyə dəstək vermirdilər? Niyə vermir? Mən də sizə sual verirəm də, yəni ki, belə obros sual verirəm, elə onlara da sual verirəm. Niyə bizə də? Yəni ki, bunlar parlamentdə oturublar 5 il, 2 sezon, 3 sezon, 15 il parlamentdə olublar. Sonra parlamentdə belə deyək, razılıq almayıblar, seçilməyiblər. Bunlar deyilər ki, bizim onların hüquqları pozulub. Amma bugün Fuad 3 dəfə parlament seçiləndə iştirak edir və mənim hüquqlarım pozulmuşdur. Niyə bir dəstək vermədiniz? Biz ümumi müxalifətdən söhbət gedir axı. Bəli, niyə bu məsələlərdə dəstək verməyəndə, amma biz dəstək verməyəndə bizi qınıyırsınız, yəni ki, bu sizin trollar, bobuslar deyirlər ki, bu şeydə bizi dəstək verməyəndə, yaxud da ki, bizi başlayıcı təhkir etməyək. Siz də elə bilirsiniz də. Yəni, Ramil bir bundan qabaq qeyd etdi, Yeni Azərbaycan Partiyası öz trollarından bizi, belə deyək, hücum edir. Siz də o tərəfdən öz trollarımızdan, özünüz də fake profil açmışsınız, 10-15 dənə ilə bizi başlayırsınız təhkir etməyə. Bilmək ki, bu verilişə də baxanlar təhkir edəcəklər. Özünüz oturursunuz, bunu yazırsınız, elə bir görməliyin. Nə baş verilmişdir? Sonra deyirsiniz ki, ümumi müxalifət məsələlərdə biz bir yerdə olmalıyıq. Axı, sənlə necə mən bir yerdə olum? Mənim hüquqlarım pozulursa, niyə mənə dəstək vermirdin? Amma mən buna baxmıram, yenidirəm. Milli Şuranın mitingi dağdanda da gedib dövlət departamentinə demişəm ki, belə bir şey olub. Yenidirəm, sizin pasportunuzu verməyəndə də gedib danışmışam bu haqda. Ofisləri dağıdıblar, gedib bunu deyirdim dövlət departamentində və s. digər görüşlərdə. Amma siz bir dəfə də deməmişsiniz ki, Fuad Əliyevin hüquqları pozulub seçkilərdə. Ramil Hüseynov bilmirəm, yəqin ki, onu da danışırlar, deməyiblər ki, seçkilərdə hüquqları pozulub digərlərin.
Ona görə də bəsir demirlər ki, elə müxalifətin dialoqu gəlməsinə ehtiyac var. Mən Ələ Əliyevdən soruşdum, hadisələr baş vermişdi onun ətrafında, həbs olunmuşdu, indi necə olmuşdu, bunu onları daha gözəl biləcəklər. Ramil bəy, siz də fikrinizi deyin, nə baş vermişdi? Siz nə dəstək verdiniz? Özü açıqlama verib, biz dəstək verdik. Hə, yəni demək istəyirəm, bu istiqamət nə dəstək verdiniz? Yox, bizim dəstəyimiz olmalı, çünki biz hadisələrin nə üçün, hansı şəraitdə baş verdiyiniz bilməmiş ki, mən sonradan onu eşitmişəm mən, amma ümumiyyətlə, siyasi liderlərə qarşı elə şəxslər var ki, məsələn, cəmiyyətdə tanınan şəxslər, onlara təbii ki, hörmətlə, hakimiyyət qurumları tərəfindən hökumət deməli, yanaşmalıdır, hörmətlə yanaşılmalıdır. O cümlədən də Əli Əliyevə, yəni ki, mən hesab edirəm ki, bu siyasi liderlərin hansısa bir, düzdür orada Əmir müəllimin heç özü etiraz da etməyib, deyir ki, bu əslində qanunda burada belə bir anlaşılmazlığı yoxdur. Özünün ifadəsinə görə ölkədə, ölkə miqyasında bir cinayət işi var, ona görə şahid kimi dindirilib. İndi texniki məsələlərə görə, belə deyək də, müəyyən narazılığı ifadə elədi, amma mən hesab edirəm ki, siyasi partiları, liderləri dövlət qorumalıdır. Bu, o dövlətin borcudur. Amma siyasi partiya liderləri də dövlətin, millətin və milli maraqlarımıza xidmət etmək yolunu tutmalıdır. Bu, bizim o cümlətində bütün siyasi partiların da borcu budur. Yəni ki, biz ilk növbədə öz şəxsi maraqlarımızı yox, öz deməli, millətimizin, dövlətimizin maraqlarını düşünməliyik. Yəni, siyasi düşərgədə hər hansı qığılcımdan söz gedə bilməz bu hadisədə? Mən güman etmirəm ki, hansısa bir qığılcım olsun burada, amma hər halda bunu qapalıdır bizim üçün hal-hazırda bu məsələ qapalıdır. Yəni, orada həm bir jurnalistin, həm də bir siyasətçinin, hər iki bir partiya sədridir, biri də mətbu orqanın rəhbəridir. Deməli, olaraq aparılması və bu müddət ərzində dindirilməsi, mən səhvimizə Əli bəy bir 12 saat dillə dindirilib, o bizim də neçə saat indi o məlumat vermədi, o da havaqda atıb aparılıb, bizim məlumatımız yoxdurundan və bu hadisə nə üçün baş verib, hansı cinayət işidir? Biz də məlumatı deyirik və onlar da bu haqlarla danışmamağı daha üstünlük verirlər. Ki, danışmamaq, yəqin ki, bir-iki ay Əli bəy dedik ki, bir-iki ay məsələ asılacaq. Bir şey, Tahirə xanım, burada hakimiyyətin güc orqanları, hüquq mühafizə orqanları nə qədər güclü olsa, nə qədər güclü olsa, o bir o qədər yaxşıdır. Mən bunu hesab edirəm ki, buyurur. Çünki hakimiyyətin sərt üzü olmalıdır. Mən söhbət bu məsələni danışmıram. Və onun gücü bizim gücümüzdür, millətin gücüdür, dövlətin gücüdür. Və dərhal müəyyən məsələdə operativ yanaşma da mən hesab edirəm ki, doğrudur. Amma yenə də deyirəm, burada indi gələcək zaman göstərəcək. Buna qarşı, Əli Əliyevə qarşı göstərilən münasibət haqlıdır mı, haqsızdır mı, o zamanın işidir. Biz onu biləcəyik, hələ ki, bizim üçün qaranlıqdır hər şey. Ümumilikdə dövlət bu proseslərdə güclü olmalıdır. Dövlətin sərt üzü olmalıdır. Çünki bizim bilirsiniz ki, vətəndaş var cinayətkarda, vətəndaş var narkomanda, vətəndaş var qanunu pozmağa meyillidir, vətəndaş var tutaq ki, hansısa bir xarici ölkələrlə əlaqə qurmağa meyillidir. Bu vətəndaşlar var, dövlət də onun üçün də onun qarşısını alsın. Təhlükəsizliyin təminatı baxımından. Bəli, baxımından bunlar, mən hesab edirəm ki, dövlətin gücü bizə, daha nə qədər güclü olsa bizə o qədər də xoşdur. Bəli, Ramil bəy, təşəkkür edirəm. Fikrinizi dediniz, çox şey dediniz. Mən istəyərdim, axırıncı bir sualımı verəcəm, ümumi istəyərdim yanaşasınız. Elə bu məsələdən sonra, ümumiyyətlə, xaricdən Azərbaycanın siyasi partiyalarına təsirlər varmı? Bəzən bunu 6-cı, 5-ci kolonda deyirlər. Məhz müxalifət partiyalarına təsirləri varmı xarici güclərin? Buyurun, Fuad Bey. Təsirləri bəzi partiyalarda hiss olunur. Nə mənada? Yəni ki, bilirsiniz ki, AKP müsavat partiyaları bir-birinə bu düşmən mövqeydə olublar. Belə deyil, nazı düşmən, yəni ki, düşmən formada. Mehriban düşmən. Hə, bəli. Və bir araya gəlmirdilər illər boyu. Amma mənim bir məsələlərdə, misal üçün seçki proses başlayanda, bunlara bir, elə bir ki, işarə ilə bunları birləşdirirlər bu müxtəlif qurumlarda, belə deyil, bloklarda. Bu seçki qutarandan sonra bunlar yenidə ayrıldılar. İşarə haradan gəlirdi, onu da deyərsiniz. Elə bu ki, harada ki, bunların əlaqələri var, onlardan o tərəfdən də gəlirdilər.
Niye kimin Rusiyada əlaqəsi var, kimin Qərblə əlaqəsi var, kimin İranla var? İndi vəziyyət necədir? Bax, Rahim bəy, istəyirsiniz? İndi seçki prosesi başlayanda biz onu görəcəyik də. Baxacağız, görək hardan əlaqələr var. Onlar yenə də yoxsa yox. Mən haradasa deyirəm ki, birləşəcəklər. Aha, siz də fikrinizi deyin. Fuad bəy Seyirli Çubuqdan danışdı. Əslində qalanda biz 5-ci kolon danışırıq. Bu məsələlərə çox danışırıq. O 5-ci kolon tək hakimiyyətdə deyil, müxalifətdə də 5-ci kolon var. Bu da, yenə də deyirəm ki, bu da hakimiyyətin özünün yaratdığı bir problemdir. Bir siz insanları, əgərləri kiminsə hakimiyyətə qarşı hansısa bir cinayəti varsa, dövlətə qarşı bir cinayəti varsa, onu ictimailəşdirib dərhal qanun çərçivəsində cəzasını vermək lazımdır. Amma çox təəssüflər olsun ki, indiyə qədər mən bu son istihadları nəzərdə tutmuram. İstihadlardan qabaqki dönəmdə müəyyən məmurlar, daxili siyasəti daha çox təsir etmək imkanı olan məmurlar müxalifətin də fəaliyyətinə ciddi təsir ediblər. Bu olub bizdə, bu illərlə bu olub, illərlə bu proses olub, amma bir yenə də deyirəm, bayaqları biri var münasibətlər sistemi, açıq formada münasibətlər sistemi qurasam, onu millətin gözü qarşısında olsun. Və bu münasibətlər təbii ki, hamının, millətin hamının gözü qarşısında olsun, açıq olsun, şəffaf olsun. Amma bir də var ki, çox gizli, pərdə arxasında olan münasibətlər sistemi o uzun dönəmə, bu demək olar ki, hakimiyyətin apardığı istihadlar qədər ucur olub. İndi bundan sonra Ədalət Vəliyev gəlib o prosesi aparmaq istəyir. Hərhalda mən güman edirəm ki, şəffafdır, hamı ilə görüşür, hamı ilə məsələlər müzakirə olunur, bu açıq şəkildə olur, indi foto ilə yəqin ki, prosesində iştirak edir. O müxalifət partilərində o formada, o formada o təsirləri, onların o göstərən təsirlər, sonra o təsirlər, daxildən o təsirləri itirəndə o məmurun hansı ölkəyə bağlılığı var isə, o bağlılığı artıq onlarla da əlaqəyə girir. Ona görə də bu münasibətlər sistemi olub, mən burada güman etmirəm ki, o qədər də ciddidir ki, o qədər də o xarici təhsillər bunlara ehtimad göstərir ki, bunlar hansısa bir burada çevriliş mi, inqilab mı, dəyişiklik mi olan səviyyədə olsun, mən onu güman eləmirəm. Amma müəyyən burada daxildə bəzi məsələləri çalxalamaq üçün, ürəkləndirmək üçün müəyyən proseslərdə təbii ki, bu həmin adamlardan bu ifadə kobud da səsindən də istifadə olunur. İndi o proses təbii ki, bizim ziyanımızadır. Millət olaraq, dövlət olaraq bizim ziyanımızadır. O məsələlərdə mən hesab edirəm ki, bizim siyasi partilarımızda, digər partilarda çox sərt olmalıdır, mövqeydə sərt olmalıdır, çıxışlarında da sərt o məsələlərə münasibət bildirməlidir və davranışlarda da sərt olmalıdır ki, bu cür millətə ancaq güvənmək lazımdır. Mən bayaq dedim, daşlaşmış bir elektorat var. Bəli. Həmən elektoratı nəzərə tuturum ki, onlar sifarişlə işləyirlər. Onlar xaricdən gələn sifarişi yerinə yetirirlər. Yəni ki, onu elektorat bazaya çevirmək, nə hakimiyyət, nə müxalifət mümkündür onu elektorat bazaya çevirsin. Çünki onlar sifarişlə işləyənlərdir. Onlar artıq özür istəyən bir ailə qurulub ki, onlar o sifarişdən kənara çıxa bilməzlər. Və biz onların üstündə yox, özümüzün, öz yolumuz olmalıdır. Bizim yolumuzla millətin, xalqımızın və dövlətimizin möhkəmlənməsi naminə o yolu tutmalıyıq. İdeoloji xəttimizi genişləndirməliyik, möhkəmləndirməliyik ki, xalqımıza təlqin etməliyik ki, deməli, hakimiyyətin möhkəmləndirilməsi, dövlətin möhkəmləndirilməsi, millətin inkişafı üçün bu ideoloji xəttdən istifadə edib, tutaq ki, öz proqramlarımızda, öz fəaliyyət proqramlarımızda, öz belə deyək, partiyanın göstərilən nizamnamaya uyğun olaraq fəaliyyət proqramımızdan o məsələləri biz önə çəkməliyik ki, biz öz yolumuzu davam elətdirə bilək. Bəli, mən təşəkkür edirəm. Fuad bəy, əlavəniz yoxsa? Əlavə çox. Buyurun. Yəni ki, Ramil bəy, yenidən bundan qabaq qeyd etdim, tanınmış bir jurnalist olub, indi də peşəkar siyasətçidir, ola bilər indi ad çəkmədi. Bəli. Amma mən ad çəkdim. Bəli. Niyə mən ad çəkdim? Yəni, axı çəkmə müsallatı qeyd etdim. Çünki İndi yəqin ki, sonra Ramil bəy də hansısa bir ölkələrə bağlayacaqlar indi həmin bu qüvvələr. Bizi dəfələrlə başqa bir ölkə ilə bağlayıblar ki, filan, ALDP filan istiqamətə, Rusiya pərəz. Bəli, bəli. Yəni ki, Rusiya pərəz bağlamaqla, yəni Rusiya ilə, qoy mənə sübut etsin. Amma mən bunları sübut edə bilərəm. 2003-cü ildə, 2003-cü, 2013-cü ildə prezident seçkilərində deməli, bu elə Musavatın İsa Qəmbər o vaxtı namizəd idi və 2013-də də Milli Şuranın bu, deməli, Rüstəm İbrahim Bey yaratdığı Milli Şura və Cəmil Həsənli də oranın lideridir, sədridir. Bunlar özləri birinci Rusiya bağlı adamlardır. Milli Şuranı kim yaratdı ki? Rusiya özü də yaratmışdı da.
kimdir Rusya pərəst qüvvə? Siz olmuşsunuz da elə. İstəqəmbər, sən 2003-də prezident seçkilərində deməli, iki nəfəri göndərmişdin Rusiya Moskvaya prezident administrasiyasına. Atlar demişdim, mətbuatda da çıxarmışdım onu. Sənin də burada. Burada özlərini qərbpərəst qüvvələr göstərir, qüvvələr qərb yönlüdürlər. Qərbdən milyonlarla bu NDI, IRR deməli, təşkilatlardan milyonlarla qrant almışsınız. Amma digər tərəfdən gedib Moskvaya adam göndərmişsiniz. Bunlar yəni ki, biz şəxsən mən bilirəm bunları. Bəli, bəli, bəli. Ona görə açıqdır deyirəm. Bəli, Ramil bəy niyə demir? Mən düşünmürəm ki, Ramil bəy bilmir. Təcrübəli siyasətçidir, mən deyirəm. Deyir, sonra çox peşəkar, vaxt gələcək partiyanın bağlıcı ilə kiməsə. Amma mən çox üzr istəyirəm, burada bir replika edeyim. Siz fikrinizi yadınızdan çıxarmayın. O zamana kimi, o zaman ki biz əgər müxalifətdə olsaq da, iqtidarda olsaq da problemləri, o zəif bəndlər deyilməyəcək, onların üzərinə gedilməyəcək, elə evet. Sizlərin də günahı olacaq evet. Burada. Burada məhz sizlərin də günahı olacaq bu problemləri yaraması. Ünvan göstərməli. Bəli, ünvan göstərməli. Buyurun, davam edin. Bir siz Fuad Bey o məsələyə toxundu, Milli Şura məsələsində yaranında o vaxtı Rüstəm İbrahim Bayevun ora sədr seçilməsi. Biz o məsələlərə o vaxtı münasibətimizi bildirmişik mətbuatda, İstəqanda mən digər bir partiyada təmsil olunmuşam. O məsələlərə biz münasibətimizi bildirmişik. Və bugün də o yenidən, bilirsiniz, biz burada müxalifət partiyalara oturmuşuq, biz bugün də burada müxalifəti müzakirə etmək kimi görsənməsin deyənəm, mən o məsələləri tam asıq şəkildə... Problemləri müzakirə edir əlbəttə. Və yaxud da ki, o insanlar deyə burada yoxdur, yəni onların haqqında danışmaq biraz... Yəni, cavab verə bilmirlər deyə bizə, amma onlarla təbii ki... Axı, debata gəlmirlər, axı. Nə İstəqəmbər, nə Əli Kəbirli gəlir. Debat təşkil olsa təbii ki, biz o məsələləri onlarla müzakirə etməyə hazırıq. Ona görə də mən bunu etik saymıram deyənə ifadən işləm. Amma Milli Şuranın yaranması hamıya bəllidir ki, Milli Şuranın hansı layihə olub, kimin layihəsi olub. Bunu hamıya bəllidir ki, Rusiyanın layihəsi olub, burada hansı işləri görmək istəyirlər, Millərlər İttifaqı nə üçün yarandı, onların Milli Şuraya təsirləri necə idi, hansı formada idi və burada indi ondan sonra müəyyən insanların həbs olunması prosesi baş verdi, o insanlar nə üçün həbs olundu. Təbii ki, bu hamısı dövlətin gördüyü işlər o proseslərə görə olub. Amma ümumilikdə isə Tahir xanım, bu siyasi proseslərdə öz dövlətini qoyub kənar hansı bir xarici qüvvə ilə əlaqəyə girib hakimiyyətdə dəyişiklik yaratmaq, hakimiyyətdə dəyişilmək üçün yadınıza gəlirsə, sizin o vaxtda belə bir ənənə vardı bizə Fuad bəy. Deyirlər ki, nə qədər ki hakimiyyət, xarici mövqeyi bunlara dəyişilmir, bu hakimiyyət dəyişmək olmaz. Düzmü, belə bir ənənə vardı. Deməli, siz burada hakimiyyət, əgər xarici mövqeyi biz necə dəyişə bilərik? Bu, tutaki iqtidara xarici mövqeyi dəyişmək üçün sən öz siyasətini ortaya qoymalısın. Siyasi xəttini, ideoloji xəttini, davranış qaydalarını ortalığa qoymalısan ki, hakimiyyətin onların mövqeyi dəyişilsin. Tutaq ki, sizi də bir qüvvə kimi Azərbaycanda rəsmi olaraq tanısınlar. Siz bunu elə bilməmişsinizsə, siz hakimiyyətdən gizli oyunlar eləmişsinizsə, millətdən gizlən pas oynamışsınızsə və bu millətin bu günə salınmasında 50% hakimiyyətin 50% müxalifətin günahı varsa, təbii ki, bu xarici sizi qəbul etməyəcək, xarici bu hakimiyyəti qəbul edəcək. Aha. Çünki bu hakimiyyətdə təmsil olunanlar, o qədər, bunlar öz üzərində o qədər işləyiblər, inkişaf ediblər, o qədər bunlar hakimiyyətin təmsil olunan nümayəndələri, təbii ki, hamını demirəm mən, əsas o fiqurları nəzərdə tuturam. O qədər işləyiblər, onlar o qədər inkişaf ediblər ki, onlar öz üzərində işləyiblər. Təbii ki, xarici bunları qəbul etməlidir. Amma bizlər isə müxalifət partilərində təmsil olunan, siz nəzərdə tutduğumuz müxalifət deyirəm mən, təmsil olunurlar isə heç elə bir ki, sanki 90-cı illərdə qalıb. Yəni, bunlar inkişafa doğru addım atmaq niyyətində deyirlər. Axı, bu günləri dünya tamamilə başqa dünyadır. Bu günləri o dünyaya doğru gedmək lazımdır. Biz haradayıq, dünyaya baxaq, tutaq ki, Avropa cəmiyyətinə baxaq, Avropa siyasətinə baxaq, Amerika siyasətinə, biz haradayıq və onlar haradadırlar. Yəni, biz onu düşünməliyik, o barədə düşünməliyik ki, onu istənilən halda bütün bu dünyada bu proseslər fərqi yoxdur. Cənubdə ol, şimalda ol və yaxud da ki, hansı qitədə olursan ol, fərqi yoxdur. Deməli, bu istənilən halda bu proseslər bütün dünyaya, mən şey deyirəm, o tərəqqini deyirəm təbii ki, yeni siyasi düzəni deyirəm, bütün dünyaya sirayət edəcək. Yəni, o sirayət edəcəksə, bugün də tutaq ki, Azərbaycanın Qarabağda qazandığı qələbə İlham Əliyevin
xarici siyasəti, yürütdüyü xarici siyasəti artıq Azərbaycan dövlət olaraq beynəlxalq elə bir ki bir o dövlətlərin oyunlarından elə bir ki qatılmağa apardı, çıxartdı. Elə oldu ki beynəlxalq oyunlara biz qatıla bildik. Təbii siyasi oyunlar nəzərdə tutulub. Bu əslində qanda bizim uğurumuzdur, xarici siyasətin uğurudur, düzdürmü? Nə mənada beynəlxalq oyunlar deyirəm, bu günləri artıq regionda Azərbaycanın təhsil imkanlarının nəzərdə tuturam mən. Bu günləri regionda hansısa bir hadisənin, hansısa bir siyasi proyektin, hansısa bir iqtisadi layihənin həyata keçirilməsində Azərbaycanın söz sahibi olduğunu nəzərdə tuturam. Yəni bunların hamısı aman xarici siyasətin uğurlarını demək olar ki, hesab eləmək olar. Amma müxalifət bu sahada, tutaq ki, müxalifət partilərinin bir araya gəlib həmin o xaricdən birisində bütün əlaqələr var, siyasi əlaqələr olur, bu əlaqələr normal bir şeydir. Təbii ki, deyirəm ki, bunlar bizim dövlətimizə qarşı işləmirsə. Bunlar açıq şəffaf əlaqələr normal sayıram mən. Biz də sabahları parti olaraq hansısa bir digər xarici ölkənin, məsələn, Avropa ölkəsinə və ya da ki, digər ölkənin partilərindən əlaqə qura bilərik. Necə ki, məsələn, Fuad bəy Rusiyada şəhərimizdə liberal Jirinovski ilə sizin Avropada var. Avropada var idi, hə. Deməli, bu məsələlərdə təbii ki, əlaqə qura bilərik, amma o əlaqələr şəffaf olmalıdır. Müxalifət edilmi ki, Azərbaycanda o cür siyasi ənənəni davam elətdirilmi ki, siyasi müxalifət siyasi partilərinin inkişafında hansısa bir rolu olunmu ki, xarici təsirlərlə belə deyək də, açıq təsirlərlə. Məncə, sizə elə gəlmirmi? Siz deyirsiniz, burada bayaq fikir işlətdiniz, qeyri-etik kimlərin haqqında danışmaq deyirik. Siyasətçi, əgər problem zəif bənd haradadırsa, onu demədirsə, rəqabət mühitində öz yerini necə tuta biləcək? Əgər problem deyilməlidir. Yəni, bu, mütləq deyilməlidir. Bax, bu yeni yolda, yeni mərhələdə bu deyilməlidir. Kimin problemi var, daha doğrusu kim nöqsanlar edib və kim düzgün işləmir, kim xalqa, ümumiyyətlə siyasi camiyə mənfi təsirini göstərir, deyilməlidir və kənarlaşmalıdır. Sizin dediyiniz məsələ çox ciddi iddiadır, xarici qüvvələr, siz o çox ciddi iddiadır. Daxili və xarici. Mən yenə də deyirəm sizə, o vaxtı əslində qanda onu kim yaratmışdı? O şəraitdə olasın kim yatmışdı? Hakimiyyətdə olan bəzi qüvvələr indi də kənarda olanlar. Düzdür, onlar yaratmışdı o şəraitdə olasın və o şəraiti yaradan qüvvələr kimi təmsil edirdi? Hakimiyyəti təmsil edirdi. Yəni hakimiyyət onları cəzalandırmalı idi. Hakimiyyətin indi o vaxtı tam fərqli bir dönəmidir. O cəzalandırmırsa siz cəzalandırın. Hə, biz cəzalandırırıq. Bizim əlimizdə. Yəni ki onu yəni dırnaqarası deyirəm. Onun da öz xətti var, öz yolu var. Siyasi çıxışlarımızla biz deyə bilərik və onların iştirakı olsa təbii ki bu məsələlərdə bu sualların cavabı daha çox. Adı heç nə olmayacaq. Yəni heç nə qazanılmayacaq Ramin bəy. Mən sizə təşəkkür edirəm. Xoş gəldiniz. Mən təşəkkür edirəm.